sistemi əcnəblərə və vətəndaşlığı olmayan şəxslərə viza verilməsi prosedurunun sadələşdirilməsi məqsədi ilə yaradılıb. I'm Gianluca Rossi from Italy. This is my passport. Bu mənim pasportum, bu isə mənim asan vizamdır. Mən bu elektron vizanı alaraq Azərbaycana gələn ilk Avropalı turist olduğum üçün çox xoşbəxtəm. Əvvəllər ölkəmizə səfər etmək istəyən əcnəblər viza almaq üçün ən azı 10-a yaxın sənəd toplamalı, sonra isə Azərbaycanın ən yaxın ölkədə fəaliyyət göstərən konsulluğuna müraciət etmişlərin sayı artacaq. Həyat yoldaşımla ilk dəfədir ki, Azərbaycana gəlirik. Bakı haqqında çox eşitmişəm. Sizin ölkənizdə böyük idman yarışları keçirilir. Bir sözlə, vaxtımızı səmərəli keçirməyə gəlmişik. Viza prosesi çox sadə oldu. 3 gün ərzində və çox aşağı bir rüsumla elektron viza ala bildik. Çox maraqlıdır ki, asan yolla biz yeni bir şəhər gəzəcəyik. Son illər Azərbaycanın beynəlxalq... Naxçıvan, Təbriz, Tehran, Məşəd.